Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Martın 1-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva Bakı Gəmi Qayırma Zavodunda Ropax tipli akademik Zərif Əliyeva gəmi bərəsinin suya salınması və eyni təyinatlı Azərbaycan gəmi bərəsinin istimara verilməsi mərasimlərində iştirak ediblər. Azərtaç xəbər verir ki, Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva əvvəlcə akademik Zərif Əliyeva gəmi bərəsinin suya salınması mərasimində iştirak ediblər. Prezident İlham Əliyev akademik Zərif Əliyeva gəmi bərəsinin suya salınmasını bildirən düyməni basıb. 1-ci Vitse Prezident Mehriban Əliyeva gəminin suya salınmasını bildirən rəmzi lenti kəsib. Sonra Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva Ropax tipli Azərbaycan gəmi bərəsinin istismara verilməsi mərasimində iştirak ediblər. Dövlət başçısı və 1-ci Vitse Prezidenti Azərbaycan gəmi bərəsi barədə məlumat verilib. Bildirilib ki, nadirliyi ilə seçilən bu layihə çərçivəsində ilk dəfə Xəzərdə yeni Ropax tipli gəmi bərələr istismara veriləcək. Diqqətə çatdırılıb ki, istismara verilən gəmi bərə sərnişin, avtomobil və dəmir yolu vaqonları daşıyacaq. Bildirilib ki, 2013-cü ildən bəri donanmanın yenilənməsi istiqamətində aparılan işlər nəticəsində 18 yeni gəmi alınaraq istismara verilib. Bakıda məktəblərin koronavirusa görə yenidən bağlanması distant təhsilə keçəcəyi ilə bağlı söz-söhbətlər yayılıb. Bildirilib ki, artıq 5-ə yaxın orta məktəb virusa görə tədris prosesini müvəqqət olaraq distant rejimə keçirib. Kanal 13 son xəbərə istinadən bildirir ki, bununla bağlı təhsil eksperti Kamran Əsədov danışıb. Virus səbəbi ilə bağlanan məktəblərin sayı artıq ondan çoxdur. Bəziləri statistikaya daxil edilməsə belə, məndə olan məlumata görə artıq Qaradağ rayonunun Lökbatan qəsəbəsində də 2 məktəb fəaliyyətini dayandırıb. Həmçinin ölkədə virusa yoxmağa görə digər məktəblər də tədris prosesinin istiqamətini dəyişib. Bu, gözlənilən idi və artıq 100-dən çox sinif yoxmağa görə bağlanıb. Məktəblərdə yoluxma sayı dedikdə təbii ki, ümumi kontingentin yoluxma kütləsini başa düşürük. Bilirik ki, bu ciddi rəqəmdir və hesab edirəm ki, yoluxmuş şəxslər müəyyənləşdirilməlidir. Ona görə ki, görülməli işlər tam şəkildə həyata keçirilməyib, səhlənkarlıqlar müşahidə olunub. Yoluxma sayı artarsa, birmənalı şəkildə tədris prosesi dayandırılacaq, yəni məktəblər bağlanacaq. Çünki görürük ki, yoluxma dinamikası artıq artır. Qeyd edim ki, tədrisin distant olduğu müddətdə belə şagirdlər arasında yoluxma halları var idi. Hazırda tədris prosesi yəni keçildiyinə görə virusun digər şəxslərə keçməsi məsələsi də var. Olanlara nəzərə alsaq, ölkədə karantin rejiminin sərtləşdirilməsini düşünə bilərik. Buna baxmayaraq düşünürəm ki, bütün hallarda təhsil müəssisələrinin yenidən bağlanmasına ehtiyac yoxdur. Bugündən etibarən Azərbaycan vətəndaşları negativ koronavirus test nəticəsini təqdim edərək hava yolu ilə Gürcüstana səfər edə biləcəklər. Bugündən qüvvəyə minən yeni qayda fevralın 24-də elan olunub. Gürcüstan Qurumlararası Koordinasiya Şurasının qərarına əsasən yeni qaydalar Azərbaycanla yanaşı Ukrayna, Qazaxıstan, Ermənistan, Rusiya və Belarus vətəndaşlarına da şamil edilib. Qaydalar əsasən bu ölkələrin vətəndaşları Gürcüstana daxil olmazdan əvvəl son 72 saat ərzində əldə edilmiş test cavabını hava limanında təyyarəyə minərkən təqdim etməlidir. Həmin şəxslər Gürcüstana səfərlərinin 3-cü günündə yenidən öz hesablarına test verməlidirlər. Qeyd edək ki, Gürcüstanda beynəlxalq aviareyslərin fevralın 1-dən etibarən bərpa olunmasına baxmayaraq, Azərbaycan daxil olmaqla bir sıra ölkələrin vətəndaşları yalnız tam vaksinasiyadan keçdiklərinə dair arayış təqdim edərək ölkəyə daxil ola bilərdilər. Azərbaycan Respublikasının müdrik xalqının və cəmiyyətinin diqqətinə çatdırırıq ki, səfirliyi üçüncü bir ölkənin kütləvi informasiya vasitələrinə istinadən yayılan İran-Azərbaycan ordusunun məlumatlarını Ermənistana ötürüb və bu ölkəyə silah və yanacaq verib xəbərlərini qətiyyətlə təkzib edir. Bu barədə reporta İranın Azərbaycandakı səfirliyindən bildirilib. İslam İnqilabının ali rəhbərinin və İslam Respublikasının yüksək vəzifəli rəsmilərinin Azərbaycan Respublikasının mövqelərini açıq şəkildə dəstəkləmələri və işğalı qınamaları ilə bağlı açıq mövqeləri hamıya aydındır və bu mövqe dəfələrlə Azərbaycan Respublikasının yüksək vəzifəli şəxsləri tərəfindən müsbət qiymətləndirilib. Azərbaycan Respublikasının müdrik xalqı da son müharibə zamanı İran və Ermənistanın quru və hava sərhədlərinin bağlanması xəbərindən məlum
məlumatlı idi. Bu, Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən də bəyan olunub. Azərbaycan Respublikasının möhtərəm Prezidenti də İrandan silah aldıqlarını açıqlayıb. İndi İranla bir növ təbliğat qarşı durmasında iştirak edən üçüncü bir ölkə mənbəyinə istinadən yayılan təhrik edici xəbərlər tamamilə yalandır və tərəfimizdən təksib olunur. İran Dağlıq Qarabağ müharibəsinin həssas dövründə Azərbaycan Respublikasına siyasi və hərbi dəstək verib. İki millətin tarixi, mədəni və dini ortaqlıqlarını nəzərə alaraq, İran və Azərbaycan xalqlarının dostluğu əbədidir və heç bir qüvvə bu cür hərəkətləri ilə ona xələl gətirə bilməz, deyə diplomatik nümayəndəlikdən qeyd olunub. Ermənistanın başnaziri Nikol Paşinyanın Rusiya prezidenti Vladimir Putinlə söhbətindən sonra İskəndər məsələsində ona səhv məlumatın çatdırılması qənaətinə gəlməsindən məmnunub. Kanal 13 RIA Novosti istinadən xəbər verir ki, bunu Rusiya prezidentinin sözçüsü Dmitri Peskov deyib. Həqiqətin bərpa olunması çox vacibdir, o vurğulayıb. Xatırladaq ki, daha öncə Nikol Paşinyan İskəndər raketinin keyfiyyəti ilə bağlı ona səhv informasiya verildiyini açıqlayıb. Qeyd edək ki, Ermənistan ordusunun balansında olan Rusiya istehsalı İskəndər taktiki raket komplekslərindən 2-ci Qarabağ müharibəsində istifadə edilib edilməməsi ilə bağlı mübahisələr səngimir. Ermənistan silahlı qüvvələrinin keçmiş baş qərargah rəisi general polkovnik Novsyos Akopyan noyabrın ortalarında bildirmişdi ki, müharibədə İskəndərdən istifadə edilib, ancaq onun hara atıldığını deyə bilməz. Ermənistan hakimiyyəti 2020-ci il noyabrın 10-da Azərbaycan, Ermənistan və Rusiyanın atəşkəslə bağlı imzaladığı üç tərəfli bəyanatdan sonra ölkənin geopolitik vəziyyətdən çıxarmaq üçün nəinki addım atmayıb, əksinə fəaliyyəti ilə vəziyyəti daha da ağırlaşdırıb. Sputnik Armeniyanın verdiyi xəbərə görə bu, Ermənistan Milli Elmlər Akademiyası rəyasət heyətinin martın 1-də yaydığı bəyanatda bildirilib. Bəyanatda qeyd olunub ki, baş nazir Nikol Paşinyanın Ermənistan silahlı qüvvələrinin baş qərargah rəisi general polkovnik Onik Qasparyan və yüksək vəzifəli başqa hərbiçiləri vəzifədən azad etməyə cəhd göstərməsi ölkənin ərazi bütövlüyünə, regionda yaranan zərif sülhə zərbədir. Akademiklər Ermənistan ordusunu ermənilərin varlığı üçün başlıca təminat sayırlar. Qeyd edək ki, fevralın 24-də Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı baş nazir Nikol Paşinyanın istefasını tələb edən bəyanat yayıb. Bundan sonra baş nazir baş qərargahın rəisi Onik Qasparyanın istefaya göndərilməsi ilə bağlı prezident Armen Sarkisyana təqdimat göndərib. Ermənistan prezidenti baş nazirin təqdimatını iki dəfə geri qaytarıb. Ermənilər öz tarixi vərdişlərindən əl çəkməyərək onları qızışdıran, alət kimi istifadə edən qlobal güclərin dəstəyi ilə yeni silahlı terror təşkilatı yaradıb. VOMA adlı terror təşkilatı hazırda fəaliyyətdədir və PKK-dan Asalanın törəmələrindən ciddi dəstək alır. Bu sözləri Türkiyədə fəaliyyət göstərən ASİMED adlı təşkilatın rəhbəri Dasent Savaş Eylməz deyib. Bu terror təşkilatı Qarabağdakı müharibədə də fəaliyyət göstərib deyə o əlavə edib. Savaş Eylməz bildirib ki, Ermənistanın tarixinə nəzər salanda onun daim terror fəaliyyətləri ilə anılan dövlət olduğu görünür. Son zamanlarda da ermənilərin yaratdığı yeni terror təşkilatının Qarabağ savaşında fəaliyyətdə olduğunu görürük. Bu terror təşkilatının adı sağ qalmaq uğrunda mübarizə mənasını verən ermənicə sözlərin baş hərflərindən götürülüb və VOMA adlanır. Ona erməni əsilli Rusiya vətəndaşı 1965-ci ildə anadan olmuş kəşfiyyatçı Vova Vartonov başçılıq edir, deyə o qeyd edib. Eylməz bildirib ki, Azərbaycan hüquq mühafizə orqanları həmin terror təşkilatının Qarabağ savaşında, xüsusən Xankəndi ətrafında ciddi fəaliyyət göstərdiyini təsbit edib. VOMA özləri Azərbaycanlı əsgərlərə və mülki şəxslərə hücumlar həyata keçirib. Bu terror təşkilatı yaşları 18-dən 55-ə qədər olan insanları muzla öz sıralarında toplayır, Avropadan təşkilata qatılmaq istəyənlərin təyyarə biletləri də daxil olmaqla bütün xərcləri ödənilir. Bunları Ermənistanda toplayırlar və çox ciddi təlimlər keçirlər. Təlimə dağlıq şəraitdə sağ qalmağı bacarmaq, ordu silahlardan, bıçaqlardan istifadə, diversiya hücumlarının təşkili daxildir. Onlara təlim keçənlər istefada olan hərbiçilərdir. ASİMED-in başqanı ermənilərin bu fəaliyyətinin türk düşmənçiliyindən irəli gəldiyini deyir. Bildirir ki, gələcəkdə bu təşkilatın böyüyüb Türkiyəyə, Azərbaycana problem yaratmaması üçün indidən tədbir görmək lazımdır.
Ermənistanın baş naziri Nikol Paşinyan Respublika meydanında keçirilən meeting zamanı rəhbəri olduğu hökumətin səhvlərinə görə bütün ermənilərdən üzr istəyib. Paşinyanın sözlərinə görə 30 illik müstəqillik dövründə ölkə hakimiyyəti mümkün olan bütün səhvlərə yol verib. Həmçinin son 2 il 10 ayda da bütün mümkün səhvlər edilib. Söhbət hökumətdən şəxsən məndən gedir. Mən bütün Ermənistan vətəndaşlarından, diaspora rəhbərlərindən səhvlərimə görə özür istəyirəm deyə Paşinyan bildirib. O qeyd edib ki, hökumət və özü tərəfindən edilən səhvlərin əsas səbəbi xalq sevgisindən zövq almaları olub. Biz o qədər sevilirdik ki, bu xalq sevgisinə layiq olmaq üçün hər şeyin tam və ideal olmasını istədik. İdeal seçimlərin axtarışı isə bir çox hallarda fəaliyyətsizliyə səbəb oldu. Bəzən seçim pis və ən pis arasında olurdu. Erməni mətbuatı Paşinyanın sözü gedən nitqini həmişə olduğu kimi şifahi deyil, vərəqdən oxuyaraq söyləməsinə diqqət çəkib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.